Salam hörmətli tamaşaçılar, mən Təyyar Bayramov. Bugün musiqiçi dostlarımla sizin görüşünüzə gəlmişəm və inşallah bugün xah mahnılarımızı, təsniflərimizi, muğamlarımızı sizlər üçün ifa edəcəm. İnşallah çalışıb zövqünüzü oxşayacağım. Thank you.
derdim, derdimi canana yadımdan çıktı. Gördüm öz yarımı, gördüm öz yarımı, bir gane yadımdan çıktı. Yandı canım, niye pervane yadından çıktı yaman? Diyecek değil, diyecektim o kara zülfüne ne derdim vardı. Oldu könlüm deli divane yadımdan çıktı ya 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 ya. İnansın sözüme, and içim sevgiye, vicdane yadımdan çıktı ya. Gittim gördüm kulak kadın, el izini yumak kadın. Gittim gördüm kulak kadın, el izini yumak kadın. Koşa hala yanaktadır hey. Dar kemanım gel gel, kaşı kemanım gel gel, mehabbetim gel gel, saadetim gel gel. Dar kemanım gel gel, kaşı kemanım gel gel, mehabbetim gel gel, saadetim gel gel. Dar kemanım gel gel, kaşı kemanım gel gel, mehabbetim gel gel, saadetim gel gel. Dar kemanım gel gel gel, kaşı kemanım. Mehabbetim gel gel, saadetim gel gel. Gel aklarım.
kemanım gel gel gel, Rahşi kemanım gel gel, Mehabbetim gel gel, Saadetim gel gel, Mehabbetim gel gel, Saadetim Aziz tamaşaçılarımız, ben istəyirəm bu anda məni müşahidə edən sənət dostlarımı təqdim edeyim. Tarda Rəşad İbrahimov, kemançada Aras Ağaverdiyev, balabanda Adil Müslümov, nağarada Elnur Əliyev və ifa etdiyimiz bu əsərlər, mahnılar Gözlərimin işığı sənsən, Şəfiqə xanım Axundova, mərhum bəstəkarımız, gözəl bəstəkarımız. Daha sonra Tarkəmanın bizim böyük xanəndəmiz, ustad xanəndəmiz Arif Babayevin bəstəsidir. Allah Arif müəllimə can sağlığı versin. Və Dilkeş muğamı üstündədir bu mahnılar. İnşallah növbəti ifalarımızı sizlər üçün təqdim edək. Daha sonra yenə o təqdim etdiyimiz ifalara, mahnılar haqqında məlumat verərəm sizlərə.
sərf etdim qışa, fəsli baharım gəlmədi. Ömrü sərf etdim qışa, fəsli baharım gəlmədi. Nazını çox çəkdim, nazlı nigarım gəlmədi. Yandı həsrətdə dilim, ay ay aman, ay aman. Yandı həsrətdə dilim, ya Rəbb haçandır gözlərəm. Ötdü yel, döndü fəsil, İstəkli yarım gəlmədi, ay balam. Ah ulan, ay aman, ay aman, ey. Ahlar bəzmin tutub, bihudə fürsət gözlədim. Gəldi hər sevdalı dilbər, gəldi hər sevdalı dilbər, öz şükarım gəlmədi, ay aman, ey, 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 ay aman, ey, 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 İstədim qismət üçün bir qeyri səmtə üst tutum. İstədim qismət üçün bir qeyri səmtə üst tutum. Çox dayandım gözlədim mən, yol qatarım gəlmədi, aman, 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 ey. Bir münəccim söylədi bəxtiyyat bey, bir nə vay, ey, bir nə vay, ey. Bir münəccim söylədi bəxtiyyat bey, bir nə vay. Oldu agah ki, nədən çəkmi xumarım gəlmədi. Hər yaza hər yazan töktü üzə, hər üzrə işarın əli. Orta eşqdən savayamay, bir qeyri varım gəlmədi, ay əman, ay əman, əman, ay əman. Yenə fikrim qasırqada, boradadır, qardadır, yenə fikrim qasırqada, boradadır, qardadır.
çiçekler kapımızdan kapınıza el eylerdi çiçekler ıskanardı öpen zaman yanağını külekler ıskanardı öpen zaman yanağını külekler senin kara gözlerin severdim ya senin kara gözlerin severdim ya şirin şirin sözlerin severdim ya senin kara gözlerini severdim ya aylar ötmüş zaman etmiş saçlarını akara aylar ötmüş zaman etmiş saçlarını akara bak getire kaş dönerdim gençli adlı diyara bak getire kaş dönerdim severdim ya şirin şirin sözlerini severdim ya yar senin kara gözlerini severdim ya Hörmətli tamaşaçılar, ifa etdiyimiz bu Segah muğamı üzərində bu mahnılar biri xalq mahnısıdır, yük üstlə güllü xalça bir açıqlama verim. Yəni bunu bizim mərhum sənətkarlarımız ifa etmişdi. Bunun tempi biraz çox idi. Daha sonra bir 10 il əvvəl, o daha bəlkə də çox olar, bir 13 il əvvəl mən bu mahnıya müraciət etdim və bunun tempini biraz ağırlaşdırdım. Ondan sonra da yəni xanəndələrimiz bu mahnıya müraciət edirlər. Yəni bu üslubda, yəni bu üslubu ilk dəfə mən oxumuşam və çox sevilən bir mahnıdır. Daha sonra ifa etdiyim ikinci mahnı bizim çox gözəl mahnılarımızın, yadda qalan mahnılarımızın bəstəkarı Bəhram Nəsibovun mahnısıdır. Hər zaman da bunu xanəndələrimiz sevə-sevə ifa edir. Mən də axır vaxtlar, yəni bunu ifa edirəm, repertuarımıza salmışıq. İnşallah növbəti mahnımızı da sizlər üçün təqdim edək. Mehribanın bağı eşkin ey müəhtər su səni Qoyma öpsün gizlicə hər bülbülü bəqdu səni Mən
sənin bir rəhmidir sən yadına gəl qoynuma. Mən sənin bir rəhmidir sən yadına gəl qoynuma. Gəl öpüm, gəl oxşayım ey nazənin ahu səni. Mən mane üçün həm sıxara bu işlə gah o səni gah bu səni üç bu qay üç bu qay iqlimi sevdadan ziyanın yox fəqət bir müjan ilə yıxdı. Yerimiz can ilə yıxdı bir kəman əbru səni. İstəsən bu canımı qal ginən sənə qurban. Sən müşfiqin yanında qal ginən sənə qurban. İstəsən bu canımı qal ginən sənə qurban. İstəsən bu canımı qal ginən sənə qurban. Sən müşfiqin yanında qal ginən sənə qurban. İstəsən bu canımı qal ginən sənə qurban. Sən müşfiqin yanında qal ginən sənə qurban. İstəsən bu canımı qal ginən sənə qurban. Sən müşfiqin yanında qal ginən sənə qurban. İstəsən bu canımı al ginəyən sənə qurban.